Bakıda İslam Əməkdaşlıq Təşkilatının Turizm Nazirlərinin 11-ci konferansı çərçivəsində üzv ölkələrin yüksək vəzifəli şəxslərinin iclası keçirilir. Turizmin inkişafına yerli icmaların rolu mövzusunda keçirilən iclas barədə daha ətraflı əməkdaşımız Vəfa Ağabalayeva məlumat verəcək. Vəfa, salam. İclasda hansı məsələlər müzakirə olunur? Salam Leyla, həm sizi, həm tamaşaçıları salamlayıram. Hazırda biz Bakı Kongres Mərkəzindəyik və burada İslam Əməkdaşlıq Təşkilatının Turizm Nazirlərinin 11-ci konferansı keçirilir. Turizmin inkişafında yerli icmaların rolu mövzusunda keçirilən tədbirdə İslam Əməkdaşlıq Təşkilatının vəzifəli şəxsləri iştirak edir və tədbir çərçivəsində İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin yerli strateji yol xəritəsinin hazırlanması mövzuları müzakirə olunacaq. Eyni zamanda hər üzv dövlətin məhz İslam Əməkdaşlıq Təşkilatının üzv dövlətlərinin birlikdə turizmin inkişafındakı rolu, təbliğat, təşviqat məsələləri, eyni zamanda tədqiqat məsələləri də müzakirə olunacaq. Amma ümumilikdə tədbirlə bağlı ətraflı məlumatı Dövlət Turizm Agentliyinin sədrinin müşaviri Kənan Qulzadə var yanımda, ondan alacaq ətraflı məlumatı. Kənan bəy, xoş gördük. Tədbirlə bağlı ətraflı məlumatı sizdən alaq. Qeyd etdiyiniz kimi 11-ci sessiyadır Azərbaycanda keçirilir. Azərbaycan ikinci dəfədir ki, tarixində İslam Əməkdaşlıq Təşkilatının, İslam Konferansı Təşkilatının turizm nazirlərini qəbul edir. İkinci dəfədir bizim tariximizdə. 38 nümayəndə heyəti var burada. Qeyd etdiyiniz kimi, əsas mövzuları qeyd etdiniz siz. Bizim üçün, Azərbaycan üçün ən önəmli məsələlər işğaldan azad edilmiş ərazilərdə turizmin inkişafı məsələsidir. İslam İrsinin qorunması məsələsidir, investorların cəlb edilməsi məsələsidir, Qarabağ Şərqi Zəngəzur istiqamətinə. Bu məsələləri biz dünəndən qaldırmışıq. Əslində, biz konferansdan əvvəl də İslam Konferansı Təşkilatına üzv olan ölkələrlə bu məsələləri müzakirə etmişik. Bugün sadəcə Bakıda bunları qəbul edərək bu müzakirələri effektiv davam edirik və sabah deməli gözlənilir ki, nümayəndə heyətlərin üzvləri Şuşa şəhərinə, Füzuli havalimanından Şuşa şəhərinə səfər edəcəklər və birbaşa yerində tanış olacaqlar. Bilirsiniz ki, İslam tək Azərbaycanın yox, Azərbaycan xalqının yox, həm də İslam irsinə çox ciddi ziyan dəyib işğal nəticəsi işğalın nəticəsində və əlbəttə ki, biz onu nümayiş etdirəcəyik və gələcək perspektivləri müzakirə edəcəyik ki, turizmi birgə necə inkişaf elətdirək. Bu həm ümumən sərgilər çərçivəsində əməkdaşlıqdır, yol xəritəsi çərçivəsində, icrası çərçivəsində əməkdaşlıqdır, investisiyalar, sərmayələr çərçivəsində əməkdaşlıq ki, müzakirələr mövzuları çox genişdir. Müzakirələr səlahiyyətli şəxslər tərəfindən dünənlərim aparılıb, artıq ilkin qərarlar verilib. Bugün həmən qərarları deməli turizm nazirləri təsdiqləyəcəklər, nümayəndə heyətlərin rəhbəri təsdiqləyəcəklər. O cümlədən misal üçün 2023-cü, 2024-cü ildə İslam Konferansı çərçivəsində belə deyək, turizm paytaxtlarının seçilməsi məsələsidir ki, burada da müəyyən namizədlər var və s. o məsələlər də bugünlərim müzakirə olunacaq. Təşəkkür edirəm, çox sağ olun ətraflı məlumata görə. Hazırda çatdıracağımız informasiya bunlardan ibarətdir, amma ümumilikdə konferansın mövzuları və informasiya yeniləndikcə ətraflı məlumat verməyə çalışacaq. Buyurun, söz yenidən sizdədir. Vəfa, ətraflı məlumata görə təşəkkürlər. Növbəti efirlərimizdə ən son məlumatları gözləyirik sizdən. Davam edirik. Qafqaz